Fikirləş görək nə ifa olacaq, yəni nə musiqi olacaq. Dəfələrlə dünya çempionu və Avropa çempionudur. Ağ canavar ləqəbli peşəkar kickboksçu Edvard Məmmədov gəlir dostlar. Hoş gəlmisiniz Edvard. Necəsiz, nə var, nə yox? Salamlayıram, qonaqlarınızı salamlayıram, bizə baxan tamaşaçıları salamlayıram. Çox sağ ol, yaxşı. Bugün sizi niyə dəvət etmişəm, xəbəriniz var? Edvard bizi döysün. Elə bir şey olmayacaq. Edvardda olanlar sizdə də var bir balaca. Bizdə? Aha. Sizdə olandan Edvard bəy də bir az çoxdur. Deyirsən ki, canavara aid xüsusiyyətlər var. Səndən canavar çıxmaz. Səndən çıxaram var. Edvard bəy. Bu dəqiqə, belə deyək, ham evdədir və ora baxın və biz də bu şuarı dəfələrlə ekrana gətiririk. Evdə qal. Hər bir kəsə söylürük ki, evinizdə qalın. Bəs məşqlər necə? Maşallah, sizin nə qədər tələbələriniz var? Ev şəraitində siz də onlayn dərslər keçirsiniz, yoxsa necə? Bəli, bildiyiniz kimi biz hamımız indi hal-hazırda ev şəraitində idmanla məşğul oluruq. Ona görə indi hal-hazırda həqiqətən evdə qalmalıyıq biz. Amma evdə o şərait yoxdur. Başa düşürəm, şərait yoxdur məşqələrdə. Yüngül məşqələrdə, belə deyək. Bir əsas məqsəd odur ki, uşaqlar həvəsdən düşməsinlər. Ona görə idman elə belə şeydir ki, düzdür, peşəkar idmançı aid deyil o. Ümumiyyətlə, təzə gələnlərə aiddir. Təzə-təzə idmana həvəsə salıblar, məşq edirlər. Birdən belə idmanlar dayanır. Əlbəttə, biz çalışırıq ki, bizim gənclərimiz həvəsdən düşməsinlər, ev şəraitində məşq eləsinlər. Tapşırıqlar verirəm. Özüm də canlı yayında görsən ki, məşqlər, hərəkətləri yadına salıram və çalışıram ki, məşq eləsinlər. Aydındır. Çox sağ ol, qardaş, buna görə. Yəqin ki, valideynlər də təşəkkür edir ki, uşaqları yenə diqqət göstərir onlayn olaraq Edvard qardaşımız. Və digər qonağımızı dəvət edək, həkim. Gün burada mən. Çox sağ ol. Edvard, sənə sual verəcəm. Sənin sahən elədir ki, həmişə zərbələr alırsan, belə deyək, travmalar, bu da problemlər yaradır. Çox əsəbisiz ümumiyyətlə. Ümumiyyətlə, hər bir insanda əlbəttə əsəbli sistemi var. Amma mən belə deyim də, dediyiniz kimi, əlbəttə zədələr də olur, hər bir şey. Amma idmanın gözəlliyi odur ki, idmanla məşğul olursan, şərəfli işdir ki, sabahları yarışlara qatılanda, udanda bayrağını qalxızırsan, kimlə səsləndirirsən. Və zədələr elədir ki, istəsəməz olur. Amma baş zərbəndən elədir ki, mən çalışırım ki, az zərbə bıraxım. Elə idmançı var, 10 dana vurur və 9 dana zərbə bıraxır, bunlar yığılır. Mən çalışıram, az vurum və az bıraxım. Ona görə bunlar hamısı yığılır. Əsəbi insansan, Edvard? Əsəbi, belə deyim də, sadəcə, yox, çox vaxtında yola verim. Ringdə, belə deyim də, kim əsəbləşsə, o həmişə ucuzur. Ona görə mən çalışıram ringdə navrıq. Yaşı, ringdə cəmələr, gündəlik həyatda əsəbləşirsiniz nəyəsə? Olur, mən də insanam, əlbəttə ola bilər ki, mən də əsəbləşim. Amma çalışıram ki, həmişə yola verim. Ümumiyyətlə, əgər əsəbləşirəmsə, deyirəm ki, əyb yox. Həkim, burada 3 nəfər çox əsəbidir, bir solarımıza. Edvard, valideynləriniz böyükdür, yoxsa yaşlar, yəni 60-70 var? 65. Evdə oturub. Evdə qalırlar. Bəli. Mamam evdədir, sağ olun. Allah ömür versin. Canı sağ eləsən. Atanız? Atam rəhmətə gedir. Allah rəhmət eləsən. Amma mama evdə karantindədir. Sizlə bərabər yaşayır? Yox, ayrı yaşayır. Çalışırıq ki, mama evdən çıxmasın. Zəng çalır, nəsə lazım olanda alır, saparıb verirsiniz. Birinci növbədə elə mamaya nə lazımdır, alırıq, götürək, əsas evdən çıxmasın. Edor, hansısa bir uğurva görə ən çox kimə borcudursan? Atava yoxsa anava? Yox, əlbəttə anama. Ona görə anamın həmişə duası olub. Ana da. Ana elədir ki, düzdür, istəmirdi ki, mən peşəkar idmançı olum. Ona görə görürdü ki, mən çox əziyyət çəkirəm. Amma mən başa salım, dedim ki, mama, artıq bu mən ən sevdiyim peşəmdir. İşimdir bu mənim. Narahat olma, yaxşı olacaq. Xəzər xəbər.